Gördüyünüz bu bataqlığı xatırladan görüntülər hər hansı uzqar bir kənddən deyil, Binə qəsəbəsindəndir. Əməkdaşlarımız şəhidimizin ailəsində müsahibə almağa gedərkən rastlaşdıqları mənzərə qarşısında dəhşətə gəliblər. Üstəlik, şəhid baş leytinan Samir Şükürovun ailəsinin yaşadığı məhəllədir bu ərazi. Ümid edirik ki, adiyyatı qurumlar məsələ ilə bağlı bir tədbir görərlər. Həmin görüntüləri sizlərə təqdim edirik. Bura Binə qəsəbəsidir. Demək, şəhid baş leytinan Samir Şükürovun yaşadığı küçədir. Demək, şəhidin evinə gəldik ki, şəhidin həyatı haqqında, keçdiyi döyüş yolu haqqında ailəsini çəkək və bu biabırçılığı gördük. İstədik ki, çəkib istimaləşdirək və adiyyatı orqanlar da bununla bağlı bir ölçü götürsün. Ən azı şəhid adına yaraşmayan bir mənzərədir. Baxın. Demək, çək, bura hansı küçə gedir? Çoxdan da belədir bura. Çoxdan nədir? Hər yağış yağanda belə olur da. Bəs niyə düzəltmirlər? Niyə ölçü götürmürlər? Nə bilmirəm, valla yalan gələn. Sən müraciət eləmişsiniz arasa? Yox. Həmişə belə olur da. Ümid edir ki, adiyyatı orqanlar bu küçəyə bir diqqət ayırar. Ən azı şəhidin adına yaraşmayan bir mənzərədir. Çünki şəhidin ailəsinə, yaxınlarına baş çəkmək istəyənlər olur. Gəlib bu mənzərəni görəndən sonra təbii ki, adam çox heyfsilənir. Burada indi küçədə gördüyüm sakinlərin dediyinə görə yağış biraz yağandan sonra təxminən bir həftə, 10 gün demək olar ki, su çəkilmir. Yəni bu hələ bir hissədir və belə ara hər müəyyən məsafədən sonra demək olar ki, küçələrdə bu cür vəziyyətdir. Ümid edir ki, Binə qəsəbəsində rəhbərliyə eləyən məmurlar, adiyyət orqanlar bir ölçü götürər. Binə qəsəbəsi bataqlama görə hal axşar belə bir küçədir. Aha, bu tez-tez belə vəziyyət. Yağan kimi mənim qardaşım, əzizim. Bu su bilsən, sən burada uşaq, yəni baxca məktəb var qabaqda. Aha. Buradan uşaq, qadın, yaşlı adam keçə bilmir. Biz qucağımızda uşağı keçirik. Bəs müraciət eləmişsiniz arasa? Müraciətə 50 dənə yerə müraciət oldu. Nə xeyri var? Sizin icra nümayəndəniz kimdir bu qəsəbənin? Binənin. Bina icra burada yoxdur. Tanımır. Xəzər rayonunun bir icra. Ya icra nümayəndəliyi olur da hər kəsə. Yo, burada mən tanımıram bunu. Gəlib maraqlanıb görməmisiniz. Mən bir iki dəfə gəlib baxıblar, çıxıb gediblər. Ta heç. Ya heç olmasa bir yola nəsə tökməkdir, yəni belə deyək. Yox, yola bu asfalt deyə, buna heç nə, mənim kətlə buna qədər asfalt dururlar. Bəs kanalizasiya sistemi yox. Kanalizasiya yoxdur ki, bu belə yığılır da bu su. Buna yəni xarşı. Çoxdandır bu vəziyyət var. Əlac edin. Bizim üçün 4 ildə bu vəziyyət çəkilirmiş. Biz buradan Xəzər rayon icra hakimiyyətinə müraciət edirik. Eyni zamanda Binə qəsəbəsinin icra nümayəndələrinə bu biabırçılığa son qoysun. Həm şəhidin yaşadığı küçədir, həm az yaşlılar, körpələr məktəbə gedə bilmir. Baxın, hər demək təxminən bir 100-200 metrdə bir bu cür vəziyyətdir. Maşınlar əziyyət çəkir, həm nasazlıq yaranır, sakinlərin problemindən isə danışmağa belə dəyməz. Hər şey göz önündədir.